Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin təsdiq etdiyi plana əsasən martın 15-dən Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi əməliyyat taktiki təlimləri keçiriləcək. Bununla bağlı Müdafiə Nazirliyi məlumat verib. Müdafiə Nazirinin rəhbərliyi ilə keçiriləcək təlimə 10 min nəfərədək şəxsi heyət, 100-ədək tank və digər zirehli texnika, 200-ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylım atəş sistemi və minaatanlar, 30-ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Martın 18-ədək davam edəcək təlimlərdə qoşunlar, terrorçu dəstələr, həmçinin qanunsuz silahlı qruplaşmalar ilə mübarizə və antiterror əməliyyatı üzrə tapşırıqları icra edəcək.